Çox önəmli həqiqi sahə məsələləri bunlarda düşür tez-tez qəbula. Həqiqi sahəni verir 1875 kvadrat kilometr. İlk öncə 65-ci test edirik. Biz həqiqi sahəni biliriksə və xəritədəki sahəni biliriksə, miqyası tapmaq üçün həqiqi sahəni xəritədəki sahəyə bölürük və kök almalıyıq. Yəni miqyası taparkən kök altında həqiqi sahəni biz bölməliyik xəritədəki sahəyə. Digər məsələmizdə və ondan sonra təbii ki 5-0 əlavə edəcək. İkinci sualımız 66-cı sualda 1 bölünsün 1 milyon miqyaslı xəritədə uzunluğu və enini verib. Bunun bir asan üsulunu deyim sizə ki, yəni 2 üsulu var. Ya 5-0 sildikdən sonra həm 6-ya həm 3-ə vurub sonra onları bir-birinə vurmaq, ya da ki xəritədəki sahəni tapmaq, yəni 6-nı 3-ə vurub xəritədəki sahəni tapırıq 18. Bu xəritədəki sahəsidir. Miqyasımız verirsə, miqyası hər zaman 5-0 sildikdən sonra kvadrata yüksəltməliyik. Sahə məsələlərində kvadrata yüksəltməliyik. Və onları bir-birinə vuracaq. Onun kvadratı 100 eləyəcək. Cavabımız 1800 kvadrat kilometr B variantı.